Salam dəyərli izləyicilər. Bu gün sizə Əmircanda 114 nömrəli məktəbin yaxınlığında 3 sot torpağın içində yerləşən 6 otaqlı bucağı bu gözəl evi sizə təqdim edirəm. Əziz izləyicilərim, onu da deyirəm ki, evimiz hal-hazırda ipotekadadır. Əzizlərim, bura bizim qonaq otağımızdır. Burada yenə belə bir otağımız var. Evimizin iki mətbəxi var. Evimiz tam iki ailə yaşayacaq evdir. İki ailə, iki mətbəxi, iki sanuzeli var əzizlərim. Çox böyük evimiz. Əzizlərim, onu da qeyd edim ki, evimiz hal-hazırda ipotekadadır. Belə razılaşmaq olar ki, 45 min ələ verib. Qalanın ipotekasını özü verə bilər. Evimizin qiyməti 105 min manatdır. Çox qəşəng yerdir əzizlərim. Bir də onu da sizə bildim ki, bax necə ki, bax bu yuxarını gördünüz. Eləcə də evin altıdır, amma natamam təmirlidir aşağısı. Yəni orada, bax bu dəqiqə yaşayış yoxdur. Bax o sizə göstərdim, 3 otaq qoxuna. Mətbəx, yəni, biləniz istəmi, 3 otaq mətbəx, samuzil, o ev aiddir. 3 otaq, yəni, mətbəx samuzilə bu evdir. Bir səsə ilə, belə bu yerlərə yaşayabilər. Kimi səsə, lapodun evi, böyük bir tərəfi kirə edir. Çox gözəl evdənizlərim, kim olsa Allah xeyir verirsin. Evimizin qəşəng yaşayışlar əzizlərim, 4 maşın girən həyətdir. O seriyələri orada saxlamışam, bir maşın da çəkə bilməyəmiz olsaq. Bax, bu evimizin dediyim kimi altıda ki, görürsünüz, tam elə bir mərtəbə də altıda. Amma hal-hazırda aşağıda yaşayış yoxdur. Kim istəyək, kürbəti şokolad, kürbət olan gəlir, bir kəndə sıxışdım olur.